Ana atadan bir qarış. Niyə Əflatın müəllim? Əflatın müəllim də doldu. Allah rəhmət eləsin. Hamını kövrəldiniz. Bu ifa ekran qarşısında olan tamaşaçılarımız da kövrəldi. Əflatın anasına çox bağlı idi. Hamının anası özü yadına düşür, təbii ki. Analar müqəddəsdir. Analarla... Hamının anası özünə şirindir, əlbəttə ki. Oğul uşaqları analar çox istəyir. Niyə Əflatın anası? Hamı anasını daha çox istəyir, atadan çox. Əflatın anası çox zülüm keçən olub. Mən anamı da, atamı da ikisindən çox istəyirdim. Amma ananı da biraz, o bir... Zərif olur, canım. Nəyə görə deyilə ki, övladı təmənnası sevən yeganə varlıq o anadır. Kövrək olduğunuzu bilirdim, daha bu qədər də yox. Donub da, artıq bilirsən. Siz çox danışmıyaq da zərdir. Artıq iki aydır, ha Əflatın anı? Dekabrın 23-ü. Gözü gülür, ürəyi yox. Siz ananızı təzə etdirmişsiniz, Nadir xanım? Yox, mənim anam artıq 18 il olar. Amma elə bilirəm. Ana fərq eləmir. 2 aydır, 5 aydır, 10 aydır. Ana anadır. Elə bilirəm. Elə bilirəm, dünən itirmişəm onu. Bax, and olsun Allah. Hər gün səhər dururam, bir şey bişirəndə deyirəm. Allah səhər rəhmət eləsin, amma sən onu belə bişirərdin. Hər gün onun sözü, elə gün yoxdur onun evdə sözü olmasın. İnanırsın, gecə bir yuxu görürəm, səhər tezdən yığıram rayondakı qardaşlarımı bir-bir. Maman qəbri üstə gedin, papan qəbri üstə gedin, gedin yaxsını oxudurun. Qəbrin üstünü təmizləyin, dost var, el var, oba var, düşmən var, ged deməsinlər, yiyəsizdir. Yəni, hər... Bunu nəğmən oxumaq istəmirdim, siz dediniz oxudur. Amma gözəl oxumusunuz. Əslində sizin ürəyiniz şad olsun, mən niyə deyirəm? Sizi yaxşı böyüdüblər. Təbii. Boya başa çatdırıblar. Gözəl tərbiyə ediblər. Valideyn yanında böyümüsünüz. Sizin çiyinlərinizdə gediblər. İnan, kəndə gedə bilmirəm də, o gün getmişdim. Yox, boşluq, həmşə qabağımıza çıxırdı, qarşılıyordu. Mən atamın əyətinə heç girmirəm, valla. O yaraşıq gedib, o dad gedib, yoxdur o dad. Qəlb gedirdik yanınıza, Bakıya, yoxsa siz gedirdiniz? Gedirdim, mən gedirdim. Siz gedirdiniz.